Bəzən soruşurlar ki, görəsən bu mahnı, bu avaz, bu şərqi nə vaxt yazıb? Kim yazıb? Niyə yazıb? Ala gözün aldı canım, bəzən gidib ta həvanım. Sənə qurban mənim canım, yar bizə qonaq. Gələcək balam, bilmirəm nə var. Gələcək günüm söz verir tamah. Gələcək yar bizə qonaq. Gələcək balam, bilmirəm nə var. Gələcək günüm söz verir tamah. Azərbaycan xalq mahnılarını çox sevirəm oxumağı. Bundan da artıq mən aşıqları sevirəm. Yar bizə qonaq gələcək. Daraldırsın sağ.